Salam, hörmətli tamaşaçılar, efirdə İTV Xəbərdir. Prezident İlham Əliyev sosial media hesablarında 28 may müstəqillik günü münasibətilə paylaşım edib. Birinci vice-prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində 28 may müstəqillik günü ilə bağlı paylaşım edib. Mehriban Əliyeva müstəqillik günü münasibətilə həmvətənlərimizi təbrik edib, hər kəsə can sağlığı və xoşbəxtlik, ölkəmizə sülh, əminəmanlıq və tərəqqi arzulayıb. Bildirilib ki, qoy Azərbaycanın dövlət müstəqilliyi əbədi və sarsılmaz olsun, uca tanrı vətənimizi qorusun. Bugün Azərbaycanda müstəqillik günü qeyd olunur. 1918-ci il mayın 28-də Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət Azərbaycan Xalq Cümhuriyyəti yaranıb. Cümhuriyyətimiz cəmi 23 ay fəaliyyət göstərsə də dövlət və xalq üçün mühüm qərarların verilməsi ilə yaddaşlarda qalıb. İstiqlalı dadıran cümhuriyyət şüurlarda bərqərar etdiyi müstəqillik ideyası pöhrəliyib. 71 il ərzində Azərbaycan xalqı milli dövlətçilik atributlarının bir çoxunu qoruyub saxlaya bilib. Xüsusilə Sovet irticası gücləndiyi bir zamanda ümummilli lider Heydər Əliyevin respublikada uğurla gerçəkləşdirdiyi siyasət, Azərbaycan dilinin dövlət dili elan edilməsi, hərbi məktəblərin yaradılması, xalqımızın Azərbaycançılıq məfkürəsi işığına müstəqillik arzularının güclənməsinə zəmin yaradıb. Nəhayət, üç rəngli bayrağımız ikinci dəfə Heydər Əliyevin rəhbərliyi ilə 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin qərarı ilə dövlət bayrağı kimi qəbul edilib. 1991-ci ildə müasir Azərbaycan Xalq Cümhuriyyətinin siyasi və mənəvi varisi olmaqla onun bayrağını qəbul edib. 1993-cü ildə dövlətçiliyimiz üçün ən çətin bir zamanda Ulu Öndər Heydər Əliyevin xilaskarlıq missiyası ölkəmizin inkişafında yeni bir mərhələ açıb. Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında müzəffər ordumuz 44 günlük zəfər savaşını qazandı. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi Prezident İlham Əliyev Laçında sakinlərlə görüşüb, indi həmin görüşdən xüsusi reportajı təqdim edirik. Bu görüşü məhz 28 may tarixində təşkil etməyimizin böyük rəmzi mənası var. Bugün müstəqil Azərbaycan dövləti həm dünya miqyasında öz mövqelərini kifayət qədər möhkəmləndirib, eyni zamanda bugün müstəqil Azərbaycan dövləti istənilən nəticəni əldə etməyə qadirdir. Bugün Laçın şəhərinin yeni siması müstəqilimizin nə qədər güclü olmasını bir daha göstərir. Çünki cəmi 7-8 ay ərzində şəhərin böyük hissəsi tamamilə yenidən qurulub və sizin sərəncamınıza verilir. İlk 20 ailə artıq Laçında yerləşibdir dünəndən və iyun ayının sonuna qədər əlavə bir çox ailələr gələcək və beləliklə birinci mərhələdə Laçında 4000-ə yaxın, bəlkə də çox insan yaşayacaqdır. Bütövlükdə 7-8 ay ərzində 700 bina inşa edilib, onlardan 620 fərdi yaşayış binası, 9 çox mənzilli bina və orada 144 mənzil hazırlanıbdır. Beləliklə 764 ailə artıq Laçın şəhərində yaşaya bilər. Amma bu hələ tam proqramımız deyil. Laçın şəhərinin baş planı hazırlanır və bugün təqdim ediləcək. Və Laçın şəhərində ikinci mərhələdə görüləcək işlərlə bağlı bizim çox dəqiq təsəvvürümüz var. Və beləliklə hesab edirəm ki, ilin sonuna qədər daha çox insan Laçında yaşaya biləcək. Bununla paralel olaraq indi tibb məntəqəsi hazırlanır, məktəb yeni dərs ili üçün hazır olacaq. Bütün digər lazımı şərait yaradılır. Dünən mənə edilən, göstərilən təqdimatda gördüm ki, onlarla müəssisənin yaradılması nəzərdə tutulur. Artıq sənaye və agropark yaradılmaqdadır. 1100-dən çox iş yeri yaradılacaq.
Yani burada hem yaşamak hem işlemek üçün bütün şərait yaradılır. Ve gördüğünüz gibi bugün Laçın şehri dünyanın en güzel şehirlerinden birine çevrilibdir. Biz öz doğma torpaqlarımızı işğalçılardan azad edəndən sonra mən demişdim ki, biz Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. Bax, cənnətin əgər təsviri varsa, bugün bax, budur. Gözəl təbiət, əzəmətli dağlar, gözəl binalar, evlər, hər şey çox böyük zövqlə yaradılır. Ki, həm insanlar burada rahat yaşasınlar, həm də ki, Laçın şəhərinin müasir siması Azərbaycanın əldə etdiyi uğurları ilə eyni səviyyədə olsun. Onu da bildirməliyəm ki, azad edilmiş torpaqlarda yaradılmaqda olan bütün şəhər və kəndlərimiz təxminən bax, bu səviyyədədir. Dünən Kəlbəcər və Laçın rayonlarında yeni yaradılan və yaxın gələcəkdə istifadə veriləcək kətlərin təməl qoyma mərasimlərində iştirak eləmişəm. Yəni, bütün azad edilmiş ərazilərdə geniş quruculuq işləri aparılır. Yəni, bu bir də onu göstərir ki, biz bu torpaqların sahibləri gəlmişik qurmaq üçün, yaradmaq üçün. 30 il mənfur düşmən bizim şəhər və kəndlərimizi dağıdıb, viran qoyub. Özü də yaşamayıb, bizə də yaşamağa imkan verməyib. Biz isə cəmi 2 il yarım ərzində artıq birinci qrup keçmiş köçkünləri Ağalı kəndinə, Talış kəndinə yerləşdirmişik. Və üçüncü yaşayış yeri, hara ki keçmiş köçkünlər qayıdır, Laçın şəhəri olub. Bu ilin sentyabr ayına qədər Zabux kəndini də biz tamamilə inşa edib Zabuxların sərəncamını verəcəyik. Bildiyiniz kimi Zabux və Sus kətləri də Laçın şəhəri ilə eyni gündə işğalçılardan azad edilmişdir və orada da fəal iş aparılır və beləliklə həm Laçın rayonunda, həm bütün başqa rayonlarda biz ildən ilə daha da böyük işlər görməklə öz vətəndaşlarımızı normal şəraitlə təmin edəcəyik. Laçın rayonunun işğal altına düşməsi hamımız üçün böyük faciə idi. İlk növbədə sizin üçün, çünki siz doğma torpaqlarda artıq yaşaya bilmirdiniz. Eyni zamanda gənc müstəqil Azərbaycan üçün. Çünki Laçının işğal altına düşməsi Ermənistanla keçmiş Dağlı Qarabağ muxtar vilayəti arasında coğrafi əlaqə yaradılmışdır. Laçın rayonu 1992-ci ilin may ayında Şuşadan sonra 10 gün sonra işğal olunmuşdur. Bizim müstəqilimizin heç bir yaşı tamam olmamışdır. Və mənfur düşmən bizə qarşı artıq açıq təcavüzə keçmişdi. Və əfsuslar olsun ki, nə o vaxt ki Azərbaycan rəhbərliyi, nə də ki rəhbərliyə can atan müxalifət qüvvələri öz məsuliyyətini dərk edə bilməmişlər. Bir çox hallarda hər ikisi xəyanət törətmişlər. Laçının ermənilərə təhvil verilməsinin arxasında məkirli siyasi niyyətlər dayanmışdır. Axıçı müsavat cütlüyü hakimiyyətə can atırdı və hakimiyyəti istənilən yollarla ələ keçirtmək üçün ən çirkin əməllərə də əl atdı. Şuşanı, Laçını demək olar ki, düşmənə təhvil verdi. Və görün, tarixlərdə, yəni Laçının azad olunmasının və bugün bizim burada keçirdiyimiz görüşün
Ve bu tarihlerin de rəmzi mənası var. May ayında Laçın işgal altına düştü. May ayında Laçınlar Laçına qayıtdılar. Düzdür. 31 ildən sonra amma biz qayıtmışıq. 93-cü ilin aprel ayında Kəlbəcər işgal altına düştü. Artık o hakimiyyətə can atmış ve hakimiyyəti zəbt etmiş qüvvələrin həyanəti nəticəsində aprel ayında biz Azərbaycan-Ermənistan sərhədinin Laçın istiqamətində sərhəd buraxılış məntəqəsini quraraq öz ərazi bütövlüyümüzü tam bərpa etdik. Yəni bu tarixlər arasında bağlılıq var. O vaxt Azərbaycan müstəqil ölkə kimi yaşasaydı da ancaq müstəqil siyasət apara bilmirdi. Azərbaycan zəif idi, güçsüz idi. Ölkədə gedən dağıdıcı proseslər yeni əldə edilmiş müstəqilliyi faktiki olaraq şübhə altına qoymuşdur. Ölkədə həm iqtisadi böhran, siyasi böhran, hərbi böhran hökm sürürdü. Hakimiyyət uğrunda mübarizə demək olar ki, savaş gedirdi. Vətəndaş müharibəsi alovlanırdı. Bütün bu işlerin səbəbkarı o vaxt Xalq Cəbhəsi Müsavat Cütlüyünün mənfur fəaliyyətidir. Bu ay biz Ulu Öndər Heydər Əliyevin 100 illiyini qeyd etmişik və ilin sonuna qədər tədbirlər davam edəcək. Məhz onun Azərbaycana rəhbərliyə gəlməsindən sonra Azərbaycan ayağa qalxa bildi. Azərbaycan inkişaf yoluna qədəm qoya bildi. Vətəndaş müharibəsinə son qoyuldu. Və 93-cü ilin oktyabr ayından o prezident vəzifəsinə seçiləndən sonra bugünə qədər Azərbaycan sabitlik məkanı kimi dünyada nümunəvi ölkə kimi özünü təsdiqləyib. O vaxt isə vəziyyət tam fərqli idi. Laçın və Kəlbəcər və Şuşa işğal olunandan sonra təbii ki, erməni silahlı qüvvələri böyük strateji hərbi üstünlük əldə etmişlər və digər torpaqlarımızı da işğal edə bilmişlər. Siz yaxşı bilirsiniz ki, uzun illər ərzində mən çalışırdım ki, bu işğala biz danışıqlar yolu ilə son qoyaq. Və 20 ilə yaxın apardığım danışıqlar bunu bir daha göstərir. Ancaq siz də, bütün Azərbaycan xalqı da, bütün dünya ictimaiyyəti də yaxşı bilirdi və bilir ki, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan çıxmaq istəmirdi. İşğal edilmiş torpaqlardan çıxmaq istəmirdi. Sadəcə olaraq görüntü naminə beynəlxalq vasitəçiləri aldatmaq üçün, beynəlxalq ictimaiyyəti çaşdırmaq üçün belə bir təkliflər irəli sürürdü ki, bəli, güya onlar 5 rayonu qaytarmağa hazırdılar. Ancaq Laçın və Kəlbəcər onların əlində həmişəlik qalmalıdır. Biz isə heç vaxt bununla razılaşa bilməzdik. Mən hər zaman deyirdim ki, ərazi bütövlüyümüz tam bərpa edilməlidir. Və bugün müzəffər Azərbaycan ordusunun qəhrəmanlığı sayəsində biz buna nail olmuşuq. Biz düşməni döyüş meydanında məğlub etmişik. Danışıqlar yolu ilə olsaydı daha yaxşı olardı. Ancaq mən deyirdim ki, biz hər cür varianta, hər varianta hazır olmalıyıq və azadlıq gününü hər birimiz yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Danışıqlar aparılan müddət ərzində iqtisadiyyatımızı gücləndirdik və bugün heç kimdən asılı deyilik. Dünya miqyasında nadir ölkələrdənik ki, iqtisadi cəhətdən tam müstəqilik. Siyasi gücümüzü artırdıq, bugün Azərbaycanla hesablaşırlar və ən azı regional təhlükəsizlik və inkişaf məsələlərində Azərbaycanın razılığı olmadan heç bir təşəbbüs həyata keçirilə bilməz.
derim en azı regional ama aynı zamanda bugün dünya miqyasında birçok meselelerde Azerbaycan'ın mövqeyi önemli mövqe kimi sayılır. Güclü ordu qurmuşuq ki bu ordu düşmanı 44 gün ərzində darmadağın edib, onları diz çöktürüb və torpaqlarımızdan qovub 44 gün ərzində. Gözəl gənc nəsil yetişdirdik. Vətənpərvər, tərbiyəli, milli ruhda tərbiyə almış gənc nəsil. Həmən bu gənclər bizim torpaqlarımızı azad ediblər. Laçını, Kəlbəcəri, digər o vaxt işğal altında olan torpaqları görməyən bu bölgələrdən olan gənclər ölümə getməyə hazır idilər, ölümə də gedirdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz onların qəhrəmanlığını heç vaxt unutmayacağıq. Onların qəhrəmanlığı, şücaəti sayəsində biz bax bugün burada oturmuşuq və bugün bu torpaqlarda həyat canlanır. İkinci Qarabağ müharibəsi şanlı tariximizdir və ikinci Qarabağ müharibəsindən keçən döv ərzində də gələcək üçün çox önəmli idi. Çünki müharibə başa çatanda demək olar ki, bu məsələ ilə vaxtı ilə məşğul olmuş vasitəçilər heç özləri də bilmirlər ki, bundan sonra onlar nə ilə məşğul olacaqlar. Ermənistan tamamilə deməli aciz vəziyyətdə idi. O acı məğlubiyyətin ağrılarını hələ də yaralarını sağalda bilmir. Onlara böyük psixoloji zədə, travma vuruldu, bu təbiidir. Ona görə Azərbaycan burada yenə də liderlik göstərdi. Yəni bugün bizim yaşadığımız reallıq məhz ikinci Qarabağ müharibəsindən sonra keçən dövr ərzində əldə edilmiş nəticələr əsasında formalaşıb. Biz demişik ki, ATƏT-in Minsk qrupunun xidmətlərinə, əslində bu ayı xidməti idi, ehtiyac yoxdur. Biz dedik ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanmalıdır, ərazi bütövlüyü prinsipi əsas tutaraq. Biz lazımı addımlar ataraq bugün Qarabağda Rusiya sülh məramlı missiyasının nəzarətində olan ərazilərdə istədiyimizə nail olmuşuq. Biz 23 aprel tarixində Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məndəqəsini qoyaraq məsələni bir dəfəlik həll etdik. Ərazi bütövlü məsələlərini bir dəfəlik həll etdik. Onsuz da ərazi bütövlümüz bərpa edilmişdir ikinci Qarabağ müharibəsi nəticəsində. Ancaq sərhəd buraxılış məntəqəsi son məntəqə idi ki, oradan nəzarətsiz Ermənistandan Azərbaycan Qarabağ bölgəsinə və əks istiqamətə hərəkət var idi. Artıq hərəkət olsa da, amma tam nəzarət altındadır. Yəni, bütün bu reallıqları yaradan biz olmuşuq və məhz bunun nəticəsində ikinci Qarabağ müharibəsinin başa çatmasından sonra həm Azərbaycan-Ermənistan sərhədində, həm Rusiya sülh məramlı qüvvələrinin nəzarəti altında olan ərazilərdə, həm sərhəd buraxılış məntəqəsini qoymaqla biz yeni reallıq yaratdıq və Ermənistanı məcbur etdik. Məcbur etdik ki, bizim dediyimizi onlar da təkrarlasın. Mən bunu ikinci Qarabağ müharibəsi başa çatandan sonra demişdim ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi o halda mümkündür ki, onlar deyəcəklər ki, Qarabağ Azərbaycandır.
Onlar Qarabağ Ermənistandır deyirlər. Cəmi 3-4 il bundan əvvəl və hesab edirlər ki, bizim torpaqlarımızı əbədi işğal altında saxlaya bilərlər. Hesab edirlər ki, biz Azərbaycanlılar bu vəziyyətlə barışacağıq. Mən isə deyirdim ki, yox, barışmayacağıq. Onlara da, onların havadarlarına da, onlara bugün dəstək verənlərə də o vaxt deyirdim ki, heç vaxt biz barışmayacağıq. Və həyat bir də onu göstərdi ki, nə deyiriksə, onu da eləyirik. Və bir neçə gün bundan əvvəl Ermənistan rəhbərliyi tərəfindən verilən açıqlama faktiki olaraq mənim bir neçə il bundan əvvəl dediyim Qarabağ Azərbaycandır sözlərimin təkrarıdır. İndi isə artıq Ermənistan bizim ərazi bütövlüyümüzü tanıdıqdan sonra faktiki olaraq sülh müqaviləsi üçün hər hansı bir ciddi maniyə qalmayıb və əminəm ki, yaxın gələcəkdə əgər yenə də Ermənistan saxtakarlıq etməsə və yenə də öz mövqeyini dəyişməsə, sülh müqaviləsi imzalana bilər. İmzalansa, çox yaxşı. İmzalanmasa da, hər halda Azərbaycan dövləti bundan heç bir problemlə üzləşə bilməz. Çünki güclü tərəf bizik. Danışıqlar masasında güclü mövqeyə sahib olan bizik. Sərhəddə güclü mövqelərə sahib olan bizik. Və sülh müqaviləsi imzalanmasa da biz rahat və təhlükəsizlik şəraitində yaşayacağıq. Mən yaxşı xatırlayıram, yəqin ki siz də xatırlayırsınız ki 2011-ci ilin dekabrın 24-də ad günümdə mən Laçınlarla Ağcabədi rayonunda Taxtakörpü qəsəbəsində görüşmüşdüm. Mən adətən öz ad günlərimi, o cümlədən yubiley sayılan ad günlərimi qeyd eləmirəm. 60 yaşımı Cıdır düzündə qeyd eləmişəm. 50 yaşımı isə Taxtakörpü qəsəbəsində Laçınlarla qeyd eləmişəm. O vaxt Taxtakörpü qəsəbəsində Laçınlar üçün 550-dən çox evdən ibarət bir qəsəbə salınmışdır. Və o görüşdə demişdim ki, gün gələcək sizin üçün biz Laçında daha gözəl evlər tikəcəyik. Və gün gəldi, o tarixdən cəmi 11 il keçib, biz sizinlə artıq Laçın şəhərində görüşürük və bundan böyük xoşbəxtlik ola bilməz. Əminəm ki, hamımız bugün xoşbəxtlik içində yaşayırıq. Böyük nikbinlik ilə yaşayırıq, qürur hissi ilə yaşayırıq. Çünki 2-ci Qarabağ müharibəsi bizim əbədi qürur mənbəyimizdir. Əbədi bu zəfər bizimlə olacaq və gənc nəsil, uşaqlar, bax, bu zəfər qüruru ilə yaşayacaqlar. İndi isə qrup yaratma vaxtıdır. Bir də demək istəyirəm ki, bugünkü Laçın şəhərinin siması, halbuki qeyd edirəm, bu sadəcə olaraq birinci mərhələdir. Göstərir ki, biz qrup yaradan xalqıq və göstərir ki, bu torpaq bizimdir. Bu həmişə bizim torpaq olub. Sadəcə olaraq mənfur düşmən öz xarici havadarları ilə birlikdə bizim zəifliyimizdən istifadə edib, hakimiyyətsizlikdən istifadə edib bu torpaqları zəbt etmişdir və burada əbədi yaşamaq istəyirdi. Onu da bildirməliyəm ki, Laçın rayonunda, eyni zamanda Kəlbəcər rayonunda ermənilər qanunsuz məskunlaşma aparırdılar. Bu, beynəlxalq konvensiyalarla hərbi cinayət sayılır.
Ancak onların hansı vaziyette yaşamalarını ben burası sentyabr ayında gelende gördüm. Hiç onların özleri için kurdukları şerait, hiç ben bunu hiç neyle mukayese edebilmerem. Çünkü insan o şeraitte nece yaşayıp onu yakin ki ancak özleri bilebilir. Ve biz Laçın'a kaydandan derhal sonra artık kuruculuk işlerine start verdik. Sentyabr ayında ben geldim. Sentyabr ayının sonunda da artık işlere biz başlamışız. Siz yaxşı bilirsiniz ki 2. Qarabağ müharibəsi başa çatanda Laçın, Kəlbəcər ve Ağdam rayonunun böyük hissəsi hələ də işğal altındaydı. Müharibə zamanı mən dəfələrlə deyirdim ki, Ermənistan rəhbərliyi mənə tarix verməlidir. Nə vaxt bizim torpaqlarımızdan öz qoşunlarını çıxaracaq. Ancaq o təqdirdə biz müharibəni dayandıra bilərik. Və Şuşa işğaldan azad olunandan sonra və ondan sonra bir çox kəndlər azad olunandan sonra Ermənistan faktiki olaraq kapitulyasiya aktına imza atmışdır. Və əldə edilmiş razılaşmaya görə ermənilərin yaşadıkları Qarabağ bölgəsi ilə Ermənistan arasında bir yol bağlantısı olmalıydı. Və Rusiya sülh məramlı qüvvələri bu yola nəzarət etməli idilər. Beləliklə, Laçın şəhəri hələ də faktiki olaraq işğal altındaydı. Və məhz noyabrın 10-una qədər gedən danışıqlar nəticəsində mən təkidlə nail oldum ki, yeni yol çəkiləcək və yeni yol çəkiləndən sonra Laçın şəhəri bizə qaytarılacaqdır. Yolun razılaşdırılması üçün 3 il vaxt müəyyən edilmişdir. Sadəcə olaraq yolun marşrutunun razılaşdırılması üçün. Biz nəinki bunu razılaşdırdıq, eyni zamanda il yarım ərzində bu yolu inşa etdik və avqustun əvvəlində artıq Laçında yaşamış ermənilərə və Rusiya sülh məramlı qüvvələrinə bildiriş göndərdik ki, biz artıq gəlirik, xahiş edirik, buradan çıxın. Ondan sonra bizdən xahiş olundu ki, müəyyən vaxt verilsin, avqustun 25-inə qədər vaxt verilsin və ondan sonra onlar Laçını və Zabux Sus kəndlərini boşaldacaqlar. Mən isə razılaşdım, çünki 20 gün o qədər də böyük fərq deyil. Və beləliklə, avqustun 25-də sonuncu erməni işğalçı, yaxud ki, qanunsuz yaşayan Laçını tərk etdi və avqustun 26-sında biz Laçına qayıtdıq. Bax, bu bir də onu göstərir ki, hər bir qarış torpaq bizim üçün əzizdir və doğmadır. Hər şəhər, hər kənd bizimdir və torpaqdan pay ola bilməz. Danışıqlar zamanı müxtəlif mərhələlər olub, müxtəlif məqamlar olub, təziqlər də olub, hədələr də olub. Və bəziləri bizi işğalla barışmaq üçün böyük səylər göstərirdilər. Ancaq bizim əyilməz mövqeyimiz, iradəmiz bütün bu səyləri alt-üst etmişdir. Və mən deyirdim ki, heç bir güzəşt ola bilməz. 5 rayon bizə qaytarılsın, 2 rayon qalsın əbədi ermənilərin nəzarəti altında mümkün deyil. Bir kəndi də biz güzəşdə getmək fikrində deyildik və bugün bunu sübut elədik. Və aprelin 23-də sərhəddə qoyulan sərhəd buraxılış məntəqəsi bugün
Qarabağ bölgəsində yaşayan ermənilər üçün də bir dərs olmalıdır. Onlar əfsuslar olsun ki, bugünə qədər kiməsə arxalanırlar. Ki kimsə gələcək, onları xilas edəcək, kimsə gələcək Azərbaycanla müharibə aparacaq. Bunlar hamısı cəfəngiyyətdir. Əgər ikinci Qarabağ müharibəsi zamanı biz güclü iradə göstərmişik və heç kim cürət eləmədi bizə qarşı kənardan müdaxilə etsin. Bugün bütün bu torpaqlara yenə də sahib olandan sonra kim gəlib ermənilərin yerinə bizimlə vuruşacaq? Birincisi bu qanunsuzdur. Biz öz doğma torpağımızdayıq və bugün ermənilərin yaşadıkları Qarabağ bölgəsi bizim əzəli hüquqi torpağımızdır. Sadəcə olaraq biz hesab edirik ki, onlar özləri başa düşəcəklər. Özləri gəlib Azərbaycan bayrağı altında yaşamağa addım atacaqlar. Biz bunu gözləyirik. Ona görə hər hansı bir başqa addım atmırıq. Və hesab edirəm ki, 2 il yarım ərzində bax, baş vermiş hadisələr artıq onları da oyatmalıdır. Bu yuxudan, bu hülyadan ayıltmalıdır. 2 il yarım ərzində bütün planlarımız ardıcıllıqla tədricən həyata keçdi. Və biz öz planlarımızın son addımlığındayıq. O addım da atılacaq. O addım da atılacaq və buna mən şübhə etmirəm. Və buradan uzun illər istismar etdikləri, qanunsuz məskunlaşdıqları Laçın diyarından onlara bir də deyirəm ki, sizin kitabınız bağlandı, Miatsum kitabı bağlandı, separatizmin kitabı bağlandı, müstəqillik hülyası statusun dalınca getdi. Statusu isə biz hələ 2-ci Qarabağ müharibəsi zamanı göndərmişik lazım olan yerə. Ona görə yeganə yol qalıb Azərbaycan qanunlarına tabi olmaq, Azərbaycanın loyal, normal vətəndaşı olmaq, öz dırnaqarası saxta dövlət atributlarını zibil yeşiyinə atmaq, parlamenti buraxmaq, güya orada parlament fəaliyyət göstərir, güya orada prezident var, güya nazir var. Bunlar hamısı gülməlidir. Biz sadəcə olaraq dözüm göstəririk, dözüm göstəririk. Halbuki hər kəs yaxşı bilir ki, bugün o bölgədə istənilən əməliyyatı keçirmək üçün hər bir imkanımız var. Ona görə dırnaq arası parlament buraxılmalıdır. Özünü prezident adlandıran ünsür təslim olunmalıdır. Bütün dırnaq arası nazirlər öz vəzifələrini artıq kənara qoymalıdırlar. Dırnaq arası deputatlar və s. Ancaq o təqdirdə onlara güzəşt oluna bilər. Ancaq o təqdirdə hər hansı bir amnistiyadan söhbət gedə bilər. Onu da bildirməliyəm ki, son vaxtlar beynəlxalq təşkilatlar faktiki olaraq bizim mövqeyimizlə tamamilə razılaşıblar. Və bunu mən müxtəlif görüşlər əsnasında artıq görürəm. Yəni, nəyə görə razılaşıblar? Ona görə ki, biz haqlıyıq və ona görə ki, biz mövqeyimizdən kənara bir addım belə atmırıq. Ona görə bugün nə müstəqillikdən, nə muxtariyyətdən, nə başqa bir şeydən heç kim artıq söhbət açmır. Sadəcə olaraq son bizə gələn mesajlar belədir ki,
Ve orada dırnağ arası rehberliğin akıbeti necə olacak? Onlara amnistiye düşür mü, düşmür mü? Ben size deyirim ki, buna bakmak lazımdır. Birincisi, biz heyet göndermişdik ora. Benim nümayendem gedib onlarla birinci görüş geçirip ve ondan sonra onları davet eləmişik Bakıya. Gəlin, danışaq. Onlar bundan imtina ettiler. Ondan sonra ikinci dəfə biz onları davet eləmişik Bakıya. Yani Qarabağda yaşayan ermeni azlığının nümayəndələrini. Ondan da imtina ettiler. Daha üçüncü davet olmayacak. Ya özlerini boyunlarını büküp gelecekler, ya da ki indi başka cür hadiseler inkişaf edecek. Ona göre onlara ancak o halda amnistiye düşebilir. Ona da öyle ki biz öyle bakacağız ki, eğer özleri könüllü olarak bütün öz saxta vəzifelerini kenara koyup Azerbaycan vətəndaşlığı üçün müraciət etsinler. Bax, benim sözüm qətidir, herkes bilir. Həm Azərbaycanda, həm dünyada, o cümlədən Ermənistanda nəyi deyiriksə onu da eləyirik. Bir dənə də olsun sözümüz, necə deyərlər, havada qalmayıb, bu söz də havada qalmayır. Əgər mən deyirəmsə ki, amnistiyə baxmaq olar, bu fürsəti də qaçırmasınlar. Onlar bir çox fürsətləri qaçırıblar. Bir çox fürsətləri. Ve her defa necə deyirlər, gerek onların başından vuraydı ki, özlerine gelsinler. Bir müddet bundan evvel bizim iki hərbçimiz yolunu azıb Ermənistan ərazisine düşüb ve orada da işkencelere məruz qalıb. Bildirmeliyim ki, ikinci Qarabağ müharibəsi başa çatandan sonra Ermənistanla Azərbaycan nümayəndələri belə bir razılığa gəliblər ki, eğer kimsə yolu azsa, çünkü bu ihtimal çok büyüktür, xüsusilə qış aylarında. Siz özünüz bilirsiniz ki, burada iqlim çok sertdir, dağlardır, dərələrdir. Yolu azmaq olar. Eğer belə bir hal baş verərsə, maksimum iki günə o adamlar qaytarılmalıdır. Ve biz buna əməl edirdik. Əməl edirdik. İki gün maksimum onları saxlayıb, indi sorğu suala tutub, qaytarırdıq. Mülki vətəndaşları da, ondan sonra hərbiçiləri də, görün onlar nə etdilər. Onlar birincisi yolunu azmış hərbiçilərimizi vəhşicəsində döyüblər, qandallayıblar, onların ləyaqətini alçaldıblar, onları video çəkiblər o döyülmə anlarını. Onlar sonra həbs eləyiblər və artıq məhkum eləyiblər. Bu harda görünür? Ve mayın 14-də Brüssel'də keçirilən üç tərəfli görüşdə mən bildirdim ki, bu dözülməzdir. Əgər siz bu razılaşmanı pozursunuzsa, bunun acısını siz özünüz çəkəcəksiniz. Dərhal bizim hərbçilərimizi qaytarın. Amma bunun əvəzinə onlara iş verilib, 11 ilə məhkum edilib, nə məhkəmə olub, nə vəkil olub, nə hakim olub, nə də media nümayəndələri. Belə məhkəmə olar. Bu qanunsuzluqdur. Ona görə bir neçə gün bundan əvvəl erməni diversantlarının saxlanılması onlara cavabdır. Və hər dəfə cavab sərt olacaq. Ona görə bugün də deyirəm, hələ ki gec deyil. Hələ ki Ermənistanın indi de facto olmasa da hüquqi cəhətdən müstəqilliyi var. Hələ ki Ermənistan sərhədləri anlayışı müəyyən mənada qəbul edilir. Onlar bizim şərtlərimizi qəbul etməlidirlər. Delimitasiya istəmirlərsə, olmasın delimitasiya. Onda nə olacaq? Harda desək, sərhəd də orada olacaq. Ve onlar bilirlər ki, biz bunu edə bilərik, heç kim onlara kömək etməz. Nə Avropadan gələn pensiya çıxmış
Fransa polisleri ne de başkaları. Hiç kim. Ona göre delimitasiya bizim şartlarımız esasında, yani adaletli şartlar esasında olmalıdır. Sülh müqaviləsi beynəlxalq şartlar esasında olmalıdır. Naxçıvana yolumuz açılmalıdır. Və Qarabağda hələ də kök salmış Ermənistan ordusunun nümayəndələri oradan çıxarılmalıdır. Bu bizim şərtlərimizdir. Mən bu şərtləri, bax burada Laçın şəhərində deyirəm ki, hər kəs görsün ki, biz bugün buradayıq və burada əbədi olacaq. Və onu da bilsinlər ki, Ermənistan kətləri buradan görsənir. Biz də görürük o kətlərini. Yəni onu da unutmasınlar. Əziz Laçınlar, siz uzun illər əzab içində yaşamışsınız. Həm fiziki, həm mənəvi. Ağır şəraitdə, yataqxanalarda, vaqonlarda, çadır şəhərciklərində. Ondan da ağır mənəvi əzabı idi. Yəni, öz doğma torpağına qayıda bilməmək əzabı dəhşətlidir. Dəhşətlidir. Bunu hər kəs başa düşməlidir və başa düşür. Və mən dəfələrlə həm Laçından, həm digər o vaxt işğal edilmiş rayonlardan köçkünlərlə görüşəndə onlara ürək dirək verirdim. Deyirdim ki, qayıdacaq, qayıdacaq. Görürdüm ki, son vaxtlar ümidlər biraz səngir, bu da təbiidir. Yəni 30 ilə yaxın. Bunu anlamaq olar. Amma deyə bilmirdim ki, nə vaxt qayıdacaq. Necə deyə bilərdim? Amma bilirdim ki, qayıdacaq. Və əgər indi 11 il bundan əvvəlki görüşün indi video yazısına baxsanız görərsiniz ki, demişdim ki, qayıdacaq və Laçında daha gözəl evlər tikiləcək. Bax, belə də oldu. Ona görə sizin üçün və sizin kimi keçmiş köçkünlər üçün şərait ən yaxşı olmalıdır. Ən gözəl olmalıdır ki, siz uzun əzablı illərdən sonra burada rahat yaşayasınız. Bunu da biz çalışacağız ki, bundan sonra da təmin eləyək. Mən sizi təbrik edirəm həm qayıtmağınız münasibəti ilə, həm bayram münasibəti ilə sizə can sağlığı, uğurlar arzuluyuram. Sağ olun. Hörmətli tamaşaçılar, siz Prezident İlham Əliyevin Laçında sakinlərlə görüşündən hazırlanan xüsusi reportajı izlədiniz. Saat 18-də yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.